Erməni təcavüzünə qarşı mübarizə. Zaqafqaziyə səmi dağıldıqdan sonra yeni yaranmış dövlətlərin sərhədlərini müəyyən etmək zərurəti yaranmışdı. Ermənin nümayəndələri İrəvan şəhərinin Ermənistanın paytaxt elan edilməsi üçün Azərbaycan hökumətinə müraciət etdilər. Mayın 29-da Azərbaycan Milli Şurasının iclasında həmin müzakirə getdi. Milli Şura İrəvan şəhərinə Ermənlilərə güvəşli getdi. Batumda olan Azərbaycan və Ermənistan nümayəndələri arasında danışıqlar nəticəsində əldə olunan razılığa görə Azərbaycan İrəvan şəhərinə Ermənləri bu şərtlə güzəştə gedir ki, onlar Qarabağındakı höllük hissəsinə və digər Azərbaycan torpaqlarına əsasız olan iddialarından əl çəksin. Lakin Ermənistan yenə də Azərbaycanın əzəli torpaqları olan Zəngəzur, Naxçıvan, Dağlıq Qarabağa iddialarından əl çəkmirdi. 1918-ci ilin yayında Türk hqlarının qətlər düşməni Andronik Zəngəzurə hücum etdi. Azərbaycan hökuməti Andronikin dəstələrinin Zəngəzurda və Qarabağda törəttdikləri qulduruluğun qarşısını almaq üçün təcili tədbirlər gördü. Bu təcili tədbirlərdən ən mühümü 1919-cu ilin yanvarında mərkəzi şüşə şəhəri olan Qaraqabax General Qubernatorluğunun yaradılması oldu. Sultanov General Qubernator təyin edildi. Azərbaycan özünün müdafiə güvvlərini zabuq dərəcəsində Andronikin quldur dəsələlərinin darmadağın etdilər. Hökumətin tədbirləri sayəsində Dağlıq Qarabağın Ermənə halisi 1919-cu ilin avqustunda Böyükənin Azərbaycanın ayrılma siyasəti olması barədə qərar qəbul etdi. Daşnaqların Erməni dövləti yaratmaq planlarına Naxtəvan torpaqları da daxil idi. 1918-ci ilin may-avqust aylarında Andronikin qulluq dəstələri Naxtəvana xoqulub etnik təmizləmə adı ilə əhalini qırmağa başladı. Bu qırğınların qarşısını almaq üçün Qarabəkir paşanın başçılığı ilə Osmanlı ordusu Naxtəvana daxil oldu. Andronikin dəstələrinin Naxtəvan torpağındakı öz başçılığına son qoyuldu. 1918-ci noyabrın 1-də Osmanlı dövlətinin 1-ci dünya müharibəsində məğlub olması ilə əlaqədar olaraq Naxtəvanı tərk etməyə məcbur oldular. Ermənistan tərəfindən işğal olunma təhlükəsini qarşısına almaq məqsədi ilə Aras Türk Respublikası yaradıldı. 1918-ci ilin noyabrından 1919-cu ilin mart ayına dək fəaliyyət göstərən respublika bu bölgənin ermənlərin əlinə keçməsinə imkan vermədi. 1919-cu ilin may-iyul aylarında İngilis komandanlığının razılığı və iştiraki ilə Naxçıvan bölgəsində Erməni idarəçiliyi yaradıldı. İyulun 25-də Naxçıvan əhəlisə güclü hücuma keçərək Erməni qoşunlarını əzdiv və qaçmağa məcbur etdi. Erməni idarəçiliyi iflasa uğradı. Böyük Ermənistan dövləti yaratmaq xulyası ilə yaşayan Erməni millətçiləri Paris Sülh Konfransında Azərbaycanın əzəli torpaqları olan Zəngəzur, Qarabağın dağlıq istəsi, Naxçıvan bölgələrinə qarşı iddialar qaldırsalar da Bu fikirlər Azərbaycan nümayəndə heyəti tərəfindən dəf olundur. Beynəlxalq şərait və xarici siyasət. Azərbaycan dövlətinin xarici siyasətinin əsas istiqamətlərindən birini beynəlxalq aləmdə özünün tanınmasını nail olmaq və qonşu dövlətlərlə mehriban münasibətlər yaratmaq təşkil edirdi. Respublikanın xarici siyasətində mühüm məsələlərdən biri də qonşu dövlətlərlə ərazinin buasələrini dincə olan nizama salmaqdan ibarət idi. Azərbaycan diplomatiyasının ilk addımı Respublikanın suverenliyinin elan edilməsi haqqında qabaqcıl xarici dövlətlərə məlumat verməyidir. Gürcüstan dövləti ilə Zaqatala dairəsi ətrafında ərazinin mübahisəsi dincə olan nizama salındı. Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ilin noyabrında Dağlıq Respublikası ilə müqavilə bağladı. Müqavilədə maliyyə və iqtisadi yardım haqqında məsələlər öz əksini tapdı. 1919-cu il iyunun başında Lenin cinayət təhlükəsinə qarşı səyləri birləşdirmək məqsədi ilə Azərbaycan ilə Gürcüstan arasında hərbi müdafiə müqabiləsi başlandı. Gürcüstanın Azərbaycanda səfirliyə yaratıldı. İran ilk dövrlərdə Qanlıba Azərbaycan məsələsindən ehtiyatlanır, hətta Şimali Azərbaycanın da ərazi iddiaları irəli sürərək onunla hər hansı bir əlaqədən imtina edirdi. Lakin Azərbaycan hökumətinin səyi nəticəsində İranla münasibətlər qaydaya salındı. 1920-ci il mart ayının 21-də İranla Azərbaycan arasında dostluq haqqında müqavilə imzalandı. Tehranda Azərbaycan səfirliyi, Təbrizdə baş konsulluq yaradıldı və fəaliyyətə başladı. Azərbaycan hökuməti Bakı neftinə çox maraq göstərən Böyük Britaniya ilə diplomatik münasibətləri qaydaya salmağa səy göstərdi. Bunun nəticəsi idi ki, 1918-ci noyabrın 17-sində Bakiyə gələn İngilis qoşunlarının komandanı general Kristofor Tomson, əvvəllər Azərbaycan hökumətini tanımayacağını elan etsə də, sonradan onu tanıdı. Hətta Xoyskinin başçılıq etdiyi hökumət qanuni hökumət kimi qiymətləndirildi. Azərbaycan hökumətinin ən vacib vəzifələrindən biri Respublikanın beynəlxalq aləmdə tanınmasına nail olmaq idi. 1918-ci dekabrın 28-də Paris Sülh Konfransında iştirak edəcək nümayəndə heyətinin tərkibi hökumət tərəfindən təsdiq olundu. Nümayəndə heyətinə Paris Sülh Konfransında Respublikanı təmsil etmək, Azərbaycan Respublikasının de-fakt otalanmasına nail olmaq, Azərbaycanın milli mənafiəni və suverenliyini qorumaq səlahiyyətləri verilmişdir. Nümayəndə heyəti 1919-cu ilin yanvar ayının 8-də İstanbula Parisə yola düşdü. 1919-cu il mayın 2-də Azərbaycan məsələsi ilk dəfə Böyük Britaniya, ABŞ, Fransa və İtaliya dövlət başçılarının görüşündə müzakirə olundu. ABŞ prezidenti Woodrow Wilson Azərbaycan nümayəndələrinin Paris sülh konfransına buraxılmasının əleyhinə çıxış etdi. Mayın 28-də nümayəndə heyəti Woodrow Wilson tərəfindən qəbul olundu. Görüş zamanı Azərbaycan Respublikasının memorandumu Wilsona təqdim edildi. Danışıqlar zamanında yerli şəraiti öyrənmək üçün Cənubi Qafqaz Abışın xüsusi nümayəndəsinin göndərilməsi məqsədə uyğun hesab olundu. Ermənistan hökuməti Abış vasitəsilə Azərbaycanın olan ərazi iddialarının həll olmaq istəyirdi. Lakin Abışın Ermənistanlıki ali komissarı Haskel yerlərdə vəziyyətə tanış olduqdan sonra avqustun 29-da Bakıda apardığı danışıqlarda Qarabağ və Zəngəzurun Azərbaycanınə məxsus olduğunu bildirdi. Haskel Naxçıvan Şəhər və Dərələyəzdə Abş General Qubernatorluğu tərəfindən idarə olunan neytral zona yaradılmasının təqdir etdi. Oktyabrın 24-də Naxçıvanda Abş General Qubernatorluğunun yaradılması və Delhi'nin buraya qubernator təyin edilməsi barədə haskelen bəyanatı elan olundu. Lakin Azərbaycan hökumətinin qəti mövqeyi Naxçıvan əhalisinin ciddi müqaviməti Abş-ın Naxçıvana dair planını ifasə uğratdı. Böyük Britaniyanın baş naziri George Noyabr ayının 12-də Böyük Britaniya parlamentində çıxış zamanı Abxaziya Gürcistanın müstəqilliyinin tanınmasının mümkün olduğunu bildirdi. 1919-cu dekabrın 24-də 5-ci hökumət kabineti yaradıldı. Ona Nəsibbə Yusupbəyli başçılıq etdi. Britaniyanın Cənubi Qafqazla bağlı siyasətindəki bu dəyişiklik Rusiyanın bölgədə təsirini gücləndirmək cəhdləri ilə bağlı idi. 1920-ci yanvarın 11-ində Böyük Britaniyanın xarici işlər naziri Lord Kerzonun təklifi ilə Antanta'nın Ali Şurası Azərbaycan Respublikasının müstəqilliyini de facto səviyyəsində tanıdı. Xüsusilə Gənc Respublikanın diplomatiyasının uğurlu fəaliyyətinin əchasında Azərbaycan Xalq Cümhuriyyəti faktiki olaraq dünya birliyinin üzünə çevrildi. Aprel istilası və Azərbaycan Xalq Cümhuriyyətinin suqutu. Antanta Ali Şurası tərəfindən istiqlalığı tanınıbdan sonra Qərb dövlətlərinin Azərbaycana marağı artmağa başlamışdı. 1920-ci ilin apreli üçün Bakıda 20-dən çox dövlətin diplomatik nümayəndələri fəaliyyət göstərir. Lakin buna baxmayaraq, Azərbaycanda iqtisadi-siyasi vəziyyət getdikcə mürəkkəbləşmişdir. 1918-ci ilin 30 oktyabrında imzalanmış Mudros barışığından sonra Azərbaycan qardaş Türkiyənin yardımından məhrum olmuşdur. Türkiyənin Sovet Rusiyası ilə yaxınlaşması Azərbaycan-Türkiyə münasibətlərinə soyuqluq gətirmişdir. Bundan istifadə edən Sovet Rusiyası müstəqil Azərbaycan Respublikasına diplomatik təzyiqi gücləndirmişdir. 1920-ci ilin yanvarının 2-də Xarici İşlər komisarı Çiçərin Azərbaycan hökumətinə nota göndərərək ondan Rusiyada dövlətə tabe olmayıb vətəndaş müharibəsi aparan Denikinə qarşı müharibəyə başlamğa tələb etdi. Xarici İşlər Naziri Khoyski yanvar ayının 14-də cavab notasında vətəndaş müharibəsinin Rusiyanın daxili işi olduğunu qeyd edərək Azərbaycan Sovet Rusiyası ilə mehriban qonşuluq əlaqələri yaratmaq üçün danışıqlara hazır olduğunu bildirdi. Yanvarın 23-də Çiçərin Azərbaycanın ikinci nota göndərdi. Birinci nota nisbətən ikinci nota daha təcridiskar idi. Əslində Sovet Rusiyasının diplomatik manevləri Azərbaycanə qarşı hazırlanmış müdaxiləni pərdələmək məqsədi güdürdü. Beynəlxalq şəraiti nəzərə alaraq birbaşa hərbi müdaxilə etməyə cəsarət etməyən Sovet Rusiyası Azərbaycanın daxilində 5-ci kolonnu yaratmağa nail oldu. 1920-ci ilin fevralında Müstəqil Azərbaycan Kommunist Partiyasının yaradılması bu məqsədə xidmət etdirdi. Siyasi partiyalar və parlament fraksiyaları arasında qarşıdurmalar da gücləndi. Bu çəkişmələrin bir qütbündə Musavat partiyası, digər qütbündə İttihadçılar dururdu. İttihad partiyası Sovet Rusiyası ilə hərbi ittifaq yaratmağı təklif edirdi. 1920-ci il martın 30-da partiyalar arası çəkişmələrin güclənməsi və parlamentdə sosialist fraksiyanın pozuculuk fəaliyyəti ərzisində Nəsib bəy Yusəpbəylinin başçılıq etdiyi 5-ci hökumət kabineti istifa verdi. Yeni hökumətin təşkili Hacınskiyə tapşırıldı. Komunistlərin yeni hökumətə daxil olmaq istəməməsi nəticəsində Aprel ayının 22-sində Hacenskinin hökumət yaratmağa mümkün olmadığından haqqında parlamentə məlumat verdi. Sovet Rusiyası milli hökuməti dəvirmək üçün bolşeviklərdən və Azərbaycan ərazisində işğal etməyə çalışan ermənilərdən istifadə edirdi. Moskvanın razılığı ilə mart ayının 22-sində daşınaq dəstələri Azərbaycan ordusunun Xancəndi şəhərində yerləşən qarnizonuna hücum etdilər. Eyni zamanda Ermənistan ordusu Qazax və Gəncə qəsərlərinə də baskın etdi. Dallıq Qarabağda baş verən erməni qiyamı Azərbaycan hökuməti ordunu təcili olaraq Qazaxıstan sərhədindən və Bakıdan Dağlıq Qarabağa yeritməyə məcbur etdi. Respublikanın şimal sərhədləri demək olar ki, müdafiəsiz qaldı. Aprelin 21-də 11-ci Qırmızı Orduya 5 gün ərzində yalama Bakı əməliyyatını yerinə yetirmək əmri verildi. 11-ci Qırmızı Ordunun son vəzifəsi Bakı guberniyasını tutmaq deyil, Azərbaycanın bütün ərazisinin tutulması hesab edildi. Sovet Rusiyası təbliğat vasitəsi ilə Türkiyəni inandıra bildi ki, 11-ci Qırmızı Ordu Bakıdan keçərək Antantaya qarşı vuruşan Türkiyənin yardımına gələcək. Bakı bolşeviklərinin nümayəndə heyəti Mikayen başçılıqla Azərbaycan xalqı adından 11-ci Qırmızı Ordunu Azərbaycana dəvət etdi. Aprelin 25-dən 26-na keçən gecə 11-ci Qırmızı Ordu hissələri Azərbaycan Xalq Cümhuriyyətinin sərhədlərini keçdi. Yalama stansiyasında 2 saatlıq döyüş Azərbaycan hərbiçilərinin məğlubiyyəti ilə nəticələndi. Aprel ayının 27-sində axşam saat 11-də Azərbaycan parlamenti özünün son iclasına toplandı. Kəskin qarşıdurmaya baxmayaraq, nə haqq qan dökülməsinin qarşısını almaq məqsədi ilə hakimiyyəti aşağıdakı şərtlərlə Azərbaycan kommunistlərinə təhvil vermək qərarı alındı. 1. Azərbaycanın tam müstəqilliyinin qorunub saxlanması, 2. Azərbaycan kommunist partiyasının yaratdığı hökumətin müvəqqəti orqan olması, 3. hökumət qulluqçularının tutduğu vəzifələrdə qalması, 4. Hökumət və parlament üzvlərinin həyat və mülkiyyətinin toxunulmazlığının təmin olunması, 5. Azərbaycan siyasi partiyalarının tam sərbəst fəaliyyətinin təmin olunması, 6. Azərbaycan ordusunun saxlanması, 7. Rus ordusunun Bakı şəhərinə daxil olmadan dəmir yolu ilə Türkiyənin köməyinə getməsi. Anadoluya getmək bəhanəsi ilə Biləcəli stansiyasına gəlib çatmış 11-ci Qırmızı Ordu hissələri Bakıya daxil oldu. Bununla da Azərbaycan Xalq Respublikasının müstəqilliyinə son qoyuldu və Azərbaycan yenidən Rusiya tərəfindən işğal edildi.